Bu nümesi həmə dərsə yaxşıdır, necə təkə, keyirik. Xalq biz üçün, Kırıstan üçün cüdə əziz adamsız dəkə həlmət. Aman böyleyim. Ana, onu xərək. Vay, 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 ana. Salamatta bu qay sizə. Sağ olayım, aman olayım. Yaşılıkta görüşəyirlik. Mənə. Baxtiyar Toxtamatov. Hə? Kırgızistan'dan polisdə bitir. Şundaq. Neçə illər teatrga direktor olub işləyən. Atası rahmetlik. Biz onu birinci abargan gastrolga. Teatrda kəsib qoyğanımız. Parklarda ağaçlar yiyib, bazarlarda lagmanlar, som sarar yiyəmiz. Qaray, həməsi esimizdə turadı. Rahmat. 70-ci, 71-ci illərdə abargan otorları şəhqə. Sağ olun. Cəhələr cənnət olsun. Rəhmət gəliniz. Mənə Qazaxıstan apkib kedirdi, Türkmenistan kedirdi. Qırqızdiki yox idi. Qarabağ kedirdi. Özbəkdiki şundağım tot taşı yatıbdı. Qırqızdiki mənə istərik tarixi. Şiki yatıbsız bir aydan beri. Rəhmət. İşqilib, teşlik sağlıq olsun ki. Aman bəli. Kedirib yürə verir. Aman, ilahım, rəhmət. Hazır bir sürət qaldırılır.